Bu il 10-13 fevral tarixlərində dövlət ümumi təhsil müəssisələrində direktor vəzifəsinə işə qəbul üzrə müsabiqənin elektron sənəd qəbulu mərhələsi həyata keçiriləcək. Bunu jurnalistlərə açıqlamasında Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin məsləhətçisi Tükəzban Quliyeva deyib. O bildirib ki, müsabiqəyə 600-dən çox vakant direktor vəzifəsi çıxarılıb. Müsabiqədə pedagoji və idarə etmə sahələri üzrə ali təhsilli 5 ildən çox pedagoji stajı olan və hazırda dövlət ümumi təhsil müəssisələrində pedagoji fəaliyyətlə məşğul olan şəxslər iştirak edə bilərlər. Bu müsabiqə 4 mərhələdən ibarətdir. Elektron sənəd qəbulu, test imtahanı mərhələsi, müsahibə və vakant yerləri yerləşdirilmə. Qurumun əməkdaşı qeyd edib ki, bu il ilk dəfə olaraq fevralın 19-unda direktorların işə qəbulu üzrə onlayn sınaq imtahanları keçiriləcək. Bu imtahanlarda isə müsabiqələrdə elektron sənəd qəbulunda iştirak etmiş şəxslər iştirak edə bilərlər.